Bu günləri mən iftara xırda küftələr hazırlayıram. Öncə ətimizi hazırlayacağınız ətin qədərinə, yeməyin qədərinə uyğun da ətinizi götürün. Ətin üzərindən duzunu əlavə edirəm, istovut əlavə edirəm və əti əlimizlə qarışdırıb xırda küftə halına gətiririk. Artıq budur, mən küftələri hazırlamışam. Xırda küftələrimiz hazırdır. İndi isə bu vaxt ərzində pomidorumuzu doğrayırıq və soğanımızı doğrayırıq. Mən bir ədəd soğanı doğradım, bir də pomidoru kubik şəklində doğradım. Qazanımıza yağımızı əlavə etdim. İstifadə edəcəyiniz hər hansı bir yağdan əlavə edə bilərsiniz. Mən kərə yağından istifadə edirəm və üzərində narın doğranmış soğanımızı əlavə etdim. Və duzumuzu əlavə edirik. Qarastovut əlavə edirik. Və soğanımızı qovururuq. Artıq budur, bir qədər soğanlarımız qızarıbdır. Və indi isə küftələrimizi əlavə edirik. Bu qaydayla. Artıq mən küftələrimizi yerləşdirdim qazanımızın içərisində, soğanın üzərində. Heç bir küftələrimiz yapışmır. Bu qaydayla əlimdə mən silkələyirəm, görürsünüz də. Heç biri yapışmır. Qaşıqla eləyən zaman bir az olsun ki, əzilə bilər. Ona görə ehtiyatlı olmaq lazımdır. Bu qaydayla vaxt bir az birinci yüngül qızardıqdan dərkilişdən sonra çevirəcəyik digər üzünə. Belə etdiyimiz zaman, küftəni qovurduğumuz zaman suyunu əlavə etdikdə küftələrin çəfi olmur. Küftələr bir qədər qovrulurdu. Gördüyünüz kimi heç bir əzilmirdi, necə var elə də durubdu. İndi isə bizə lazımdır bir kruşka suyun içərisinə bir dolu xörək qaşıqı tomat pastası əlavə edib həll etmək. Küftələrimizin üzərindən pomidorumuzu əlavə edirik. Və üzərindən indi isə hazırladığımız tomat pastasını əlavə edirik. Və qazanımızın qapağını bağlayırıq. Təxminən 2-3 dəqiqə bu qaydada qaynayır. İndi isə kartoflarımızı doğrayırıq. Kartoflarımızı elə doğramalıyıq ki, küftələrin ölçüsünə uyğun. Mən bu qaydayla kiçikləri 4 hissəyə bölürəm. Böyük kartofu isə 8 hissəyə böləcəm. Burada 3 dəqiqə əcən küftələrimiz qaynayırdı. Bəs edər. İndi isə biz kartofumuzu əlavə edirik. Artıq mən kartofumu da əlavə etdim və gördüyümüz kimi suyu azdır. Bir qədər də su əlavə etmək lazımdır. Kartofun üzərinə çıxana qədər. Və kartofunun bişməsinə qədər, bişənə qədər kartof gözləyirik. Qeyd edim ki, xırda küftələr böyük küftələrə nisbətən daha tez bişir. Çünki ətin tərkibində düyü yoxdur və kiçik olduğundan daha tez bişir. İndi isə kartofunun bişməyini gözləyirik. Bu da mənim sizlər üçün hazırladığım iftara xırda küftələrimiz. Hədsiz dərəcədə dadlıdır. Allah hamınızın orucunu qəbula keçirsin. Dualarınızı eşitsin. Bir də ayran atlaması hazırlamışam. İndidən hazırlayanlara nuş olsun deyirəm. Əgər videonu bəyəndinizsə, klas etməyi, paylaşmağı, kanalıma abunə olmağı, hazırladıqdan sonrasa öz rəy və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Nuş olsun, gələn görüşlərimizə qədər.